Ey Türk, göydə mavi göy çökməzsə, altda yer dəlinməzsə, sənin törəni, sənin birliyini kim poza bilər? Orxon Yenisey abidələrimiz kimi abidələr durduqca, mərdlik Türkün canında, igidlik Türkün qanındadır. Onda təqvimdəki 25 noyabr 1893-cü il tarixini bayram təki qutlamağa dəyər. Orxon Yenisey mətnlərinin oxunduğu günü nəzərdə tuturuq. Türkün qədim yazılarından dünyanın hali olduğu bu qutsal gün Danimarka alimi Wilhelm Thomsen'in adı ilə bağlıdır. Orxon Yenisey abidəsi türkologiyamız üçün yeni bir səhifədir desək, əsla yanılmarıq. Ancaq UNESCO-nun yubiley tədbirləri proqramında Orxon Yenisey abidələrinin oxunma tarixi 1894-cü ildə Rus alimi Vasili Radlovun Kultigin abidəsinin mətnini tam oxuması ilə əksini tapır. Ona görə bu ili yubiley ili kimi, Orxon Yenisey abidələrinin 130 illiyi kimi qeyd edirik. Sayman bəy, yurdumuza xoş gəldiniz. Çox sağ olun. Möhtəşəm yurdumuza dəvət elədiniz. Bəli, heç şübhəsiz ki, sizin üçün də doğma bir mövzu olan Orxon Yenisey abidələr haqqında danışacaq. Təbii ki, bir yazıcı, tədqiqatçı olaraq sizə də əzizdir bu mövzu. Biz adətən Orxon Yenisey abidələri dedikdə onu bir ədəbiyyat, dilçilik abidəsi kimi qəbul edirik. Amma reallığa baxdıqda o Türkün həm də tarixini əks etdirir. Türkün törə mədəniyyətini, onun dövlətçilik siyasətini, o zamanki hadisələri bir növ özündə əks etdirən bir abidədir. İstəyərdim mövzumuza elə bu tərəfdən giriş edək. Doğrudur. Əslində doğrudan da deyir, tarixini öyrənməyən gələcəyini qura bilməz. Bugün də biz türklərin boynunda belə bir, hətta mən deyərdim, müqəddəs missiya vardı ki, keçmişimizi olduğu kimi öyrənək. Bura qədər bizə keçmişimizi nəql ediblər, rəvayət ediblər, kimlərsə. Əsasən də indi danışığımız əsnasında mən deyəcəm, məsələn, fransızların yazdığı türk tarixləri, rusların yazdığı türk tarixi, farsların yazdığı türk tarixi. Halbuki onlar rəqib ölkələrdir və rəqib ölkələr bizim həqiqi tariximizi necə yaza bilərdi? Və bizə də tədris olunan tarix kitabları onların yazdığı tarix kitablarıydı. Ona görə də bugün baxırsan ki, cəmiyyətdə, gənclərdə, insanlarda öz tarixi ilə bağlı ciddi məlumat yoxdur. Olsa da, haradasa dəqiq məlumat deyil. Demək ki, biz doğrudan da yenidən qayıdış etməliyik tariximizi və yenidən oxumalıyıq. Yenidən kim olduğumuzla bağlı özümüzə suallar verməliyik, yenidən nəsimiləşməliyik. Nəsim elə, hey, milli kimlikdən danışır, məndən danışır. Mən dəfələrlə insanlara sual verirəm, deyirəm ki, sən kimsən? Bu sən kimsən o demək deyil ki, atan kimdir, anan kimdir, harada doğulmuşsan. Bu fərd olaraq sənin hansısa bir ünvanını göstərə bilər, amma millət olaraq sən deyə bilmirsən isə ki, sən kimsən, sən deməli yoxsan. Ona görə də bu millət olaraq sən kimsən sualına cavab vermədən ötürü də sən mütləq tarixi öyrənməlisən. Tarixçilərin bir çoxu ilə bir çox hallarda da elə hətta mən deyərdim fikir ayrılığımız olub ciddiyyətli. Mövqeylərimiz olub, bəzən inciyiblər də məndən, amma heç də inciməyə əsas yoxdur. Niyə əsas yoxdur? Çünki, baxın, bugünkü Türk dövlətlərinin siyasi və ictimai durumuna baxın, Türk dövlətləri təşkilatı yaranır. Möhtəşəm Türkiyəmiz artıq 30 il, 40 il bundan qabaq ki, Türkiyə deyil, bugün dünyanın, mən deyərdim, siyasi lideridir. Azərbaycanın qələbələri və dünyaya bir günəş kimi doğduğuna fikir verin. Möhtərəm prezidentimizin, dünya Azərbaycanlıların lideri, Azərbaycan Ali Başkomandanının çıxışlarına baxın, dünyada yaşayan hər bir Azərbaycanlının taleyindən danışırız. Bax, siz Orxon Yenisey ilə bağlı mövzu qoymuşsunuz. Bu, olduqca vacib bir mövzudur. Çünki həmən o daş yazıları dünyaya da göstərdi ki, tarixi torpağın üstündə deyil, həm də torpağın altından axtarmaq lazımdır. Bəzən təbiət bilərəkdən ya bilməyərəkdən, o təbiətdən su istifadə edən siyasi qüvvələr bilərəkdən ya bilməyərəkdən nə isə üzərini örtə bilərlər. Amma bizim borcumuzdur ki, onu araşdıraq, axtaraq. Əslində Thomsen Radlov bir-birindən xəbərsiz olaraq
eyni vaxtda kitablarını çap etdiriblər. Bütün hallarda İsveç zabiti Filip Strahlenberg-ə Orxon Yenisey mətnlərini oxumaq müyəssər olmasa da, 19-cu əsrin sonlarından etibarən Thomsen və Radlovun çabaları sayəsində türkologiyamız üçün yeni mərhələ başladı. Qeyd edək ki, Orxon Yenisey abidələri Oğuz, Qıpçaq və Karlo kimi türk boylarının dil xüsusiyyətlərinin geniş əksini tapması baxımından mükəmməl mənbədir. Bizim yazılı ədəbi tariximizi, yazılı ümumi türk xalqlarının tarixini dəfələrlə mən demişəm ki, doğru axtarsaq, hətta Misir ehramlarından, hirəmlərindən, üçbucaqlarından daha qədim bir tarixə gedib çıxacaq. Və elə onların özündə də türk xalqlarının tarixini gedib tapa bilərsiniz. Bugün Orxun Yenisey daş yazıları bizə və hamıya sübut edir ki, bizim hələ 1500 il bundan qabaqdan başlayaraq yazı tariximiz var. Və o yazı tarixinin özünün də bir elə o qədər də yaranma tarixi var. Çünki mədəniyyətlər və dəyərlər hamısı bir gündə formalaşmıraq. Bunun arxasında bir dövlətçilik ənənəsi olur, bir bəylik xanlıq ənənəsi olur. Onların yaratdığı bir ictimai mühit olur, o ictimai mühitin özünün yaratdığı dəyərlər olur. O dəyərlər yavaş-yavaş ənənəyə, adətə olar, bir mədəniyyətə və sonra da bütöv bir xalqın milli kimliyinə çevrilir. Sözümüz rubrikasının bugünkü baş qəhrəmanı bəy sözüdür. Ortaq türk dilinin bizə ərmağan qoyduğu bu söz bütün türk dilləri və dialektlərində yayğın şəkildə işlənir. Ortaq türkçəmizdə bir boyun ya da qəbilənin başçısına bəyə bək formasında rast gəlirik. Birinin əmri altında tabe olan xalq hakimi mənaçalarında da istifadə olunur. Qədim mənbələrdə bəy sözünə əfəndi, mal sahibi kimi mənalarda, yəni bey tengri kimi rast gəlirik. Qıpçaq türkçəsində bek, bəy, əfəndi, əmir kimi istifadə olunur. Çağdaş qıpçaq qrupu ədəbi dili və dialektlərində bi formasında işlənir. Qaraqalpaq ədəbi dilində bi, bəy, bir boy ya da qəbilənin başçısına, Noqay ədəbi dilində də bi kimi rast gəlirik. Azərbaycan türkçəsində bəy, ortaq türkçə ilə eyni anlamda istifadə olunur. Doğma türk dilimizin şimal ləhcəsində, Qax-Zaqatala dialektində bey
ilahi qüvvə anlamında ehtiva olunur. Bizim varoluşumuzun kökü və rişəsi olan ulu sözümüz bizim sözümüzdür. Bizim hamımızın. Sayman bəy, bu arada tarixi mənbələrdə Orxun Yeniseyin təxminən 8-ci əsrin əvvəllərinə aid olduğu qeyd edilir, amma verilişdən öncəki müzakirələrimizdə də bir maraqlı fikir irəli sürdünüz ki, yəni bu abidənin özü, o daş kitabənin özü 7-ci, 8-ci əsrdə tərtib oluna bilər. Amma yazının ondan qat-qat daha öncə mövcud olmağının bir sübutudur bu həmçinin. Yəni biz demirik ki, yazı o dövrdə formalaşıb. Biz deyirik ki, abidənin özü 8-ci əsrin əvvəlinə aiddir. Demək, bundan da 100 illər, 1000 illər öncə o dil, o əlifba mövcud olubdur. Yəni. Əlbəttə, yəni o abidələri formalaşdıran bir bəylik olub, bir sultanlıq olub, bir türk kültürü olub və onun məhsulu olaraq o yazılar yazılıb. Bəlkə də o yazıların tayları, hətta ondan qədimi daş yazıları var, biz axtarıb tapmamışıq. Bu sualı özümüzə verməliyik. Yenə də var. Yenə də axtarsaq daha qədim mənbələrə gedib çata bilərik. Amma bugünə qədər görünür ki, biraz səhlənkarlıq etmişik, belə deyək. Və yaxud görürsünüz, məsələn, Orxun Yenisey abidələrində nə qədər ki, o Danimarkalı alim 5-6 hərfi oxuya bilməmişdi, heç ruslar maraq göstərməmişdilər Orxun Yenisey belə deymiş, yazılarını oxumağa. Birdən-birə dünyanın yadına düşdü ki, belə bir şey var və gedib onu oxumaq lazımdır. Dünyaya təqdim eləmək lazımdır. Demək ki, bir haradasa bir qılcım lazımdır, bir başlanğız lazımdır, nəsə bir addım lazımdır ki, doğrudan da dünya o tərəfə cəlb olunsun. Üstəlik bizim, baxın, bütün yazılarımız, istər daş yazılarımız, istər ondan sonra kağız üzərində yazdığımız əsərlər, hətta Dədə Qorquddan bu tərəfə yazılan mən Nizamin Gəncəvin öz xəmsəsini də bir Dədə Qorqud dastanı hesab edirəm. Çünki doğrudan da çox möhtəşəm və kamil bir əsərdir. Və yaxud elə Nəsiminin öz əsərlərini, Xaqaninin əsərlərini, hərəsi bir Dədə Qorqud dastanıdır. Baxın, bir əsərimizdə belə anti-insani, anti-bəşər dəyər yoxdur. Bir yazımızda belə. Bütün həyatımız, dövlətçilik istəyimiz, ənənəmiz, ictimai belə deyim ki, dəyərlərimiz, insani dəyərlərimiz, dini dəyərlərimiz hamısı ümum bəşəri sevgi üzərində qurulubdur. Və o daş kitabənin üzərində Bilgə Xaqanın öz millətinə, öz xalqına çağırışı da bu bir növ daxili əlbəttə. Siyasətin, daxildəki mövcud olan hökm sürən münasibətlərin də bir növ təsviridir bizim üçün. Elədir. Əslində o bizə bir böyük dərsdir. Yəni biz kükrüyüb, titriyib ayağa durmasaq, o irfanda da belə bir söz var da, deyir zəncirləri qırginan, ətrafındakı divarları qırginan, hətta bəzən cism donunu da qırginan. Çünki cism də ruhun bir zindanıdır, elə deyilmi? Deməli, hansısa bir məqsədə çatmaqdan ötürü mütləq titrəyib ayağa durmaq lazımdır. Ayağa durmaq lazımdır, o demək deyil ki, yerindən ayağa durmaq lazımdır. Təfəkkür olaraq bir inqilab etmək lazımdır. Və o dönəmdə elə bizim böyük xaqanımız türk xalqını buna səsləyir ki, ey türk, sən düşünməyə məhkumsan, sən yaratmağa və yaradıcı olmağa məhkumsan. Çünki sən dövlətçilik ənənəni özündə daşıyırsan. Və bu dövlətçilik ənənəsi həm də bir ümumbəşəri sevgini özündə daşıyır. Rus alimi Malovun Orxun Yenisey abidələrinin dilini Oğuz türkçəsinə yaxın hesab etməsi faktı ilə rastlaşırıq. Əslində, Yenisey abidələri Qırğız türkçəsinə yaxın olsa da, Orxun abidələrinin dili sırf Oğuz türkçəsindədir. Bu yanaşma Türk oğlu Türk, məşhur Qazaq şairi, alimi, lingvisti Olcaz Süleymenovun Az İya əsərində də mükəmməl şəkildə ortaya qoyulur. Olcaz Süleymenovun Orxun Yenisey abidələrini Türkün qədim dil abidələri sayması, onu Şumerə qədər uzanan tarixi bilgələrimiz və mükəmməl dil qaynağımız hesab etməsi də qürur vericidir. Burada bir məqamı istəyərdim vurğulayam, sizin sözünüzə qüvvət. Bizim abidələrin, qədim türk abidələrinin aşkar edilib üzə çıxarılmasının bir növ ləngiməsində həm obyektiv, həm subyektiv səbəbləri də vurğulamaq. İndi subyektiv səbəbləri siz qeyd elədiniz. Bir çox rəqib dövlətlər o zamanki, indiki fərq etməz bizim tariximizi
başqa tərzdə təsvir ediblər və ola bilsin həmin abidələri də başqa tərzdə nümayiş etdiriblər. Bu, deyək, subyektiv tərəf. Amma obyektiv tərəfi nədir? Türkün coğrafiyasının genişliyi. Bugün türklərin, qədim türklərin məskunlaşdığı ərazilər fərqli-fərqli müstəqil dövlətlərdir. Elə Orxon Yenisey abidələrin özü müasir Monqolstan ərazisində yerləşir və hətta onun kəşf edilməsi də bir təsadüf nəticəsində olmuş bir prosesdir, hansı bir arxeoloji qazıntı deyildi. Deyək ki, bizim üzərimizə düşən indiki öhdəlik həmin abidələri qorumaqdır və nə yaxşı ki, biz bildiyimiz qədər Türkiyə dövlətinin maliyyə dəstəyi sayəsində həmin abidələrin üzərində bir muzey quraşdırılıb. Olduqca böyük vəsait xərclənib, həm vəsait, həm insan əməyi. O abidələr bugünkü gündə qorunub saxlanılır ki, təbiətin təsiri altında körlanmasın. Bəzi hissələri zaten artıq qopub itib, amma yazılar bütövlükdə qalıb. Burada yazıların, daş kitabələrin aşkar edilib edilməməsinin səbəblərinin müxtəlifliyini vurgulamaq istəyərim. Bir də Sayman bəy, orada yazıların tarixçəsi də maraqlı olub. Onu araşdıran alimlər uzun müddət tam dərk eləyə bilməyiblər mətni. Tam əlifbanı hansı dilə aid olduğunu belə ilk mərhələdə müəyyən edə bilməyiblər. Skandinaviya ölkələrinin dillərinə oxşadığı üçün hətta bir qrup alimlər hesab edib ki, bu Skandinav millətlərində bir tarix abidəsi ola bilər, amma o haqda istəyərdim biraz... Təbii ki, Danimarkalı alim də axırda Çin mənbələrinə əsasən biraz bir neçə hərf tərcümə eləyə bilir və... Və ilk söz də Tanrı sözü, Tengri sözünü tərcümə eləməyə nail olub. İlk söz çox maraqlı burada simvolik məna var ki, ilk Allah sözüdür. Tanrı sözünü ilk dəfə tərcümə eləməyə nail olublar. Doğrudur. Yəni, bilirsiniz, mən yenə təkrar edirəm ki, Türk xalqlarının coğrafiyasının genişliyini işarə elədiniz. O, bir problem kimi görünməməlidir. O, əslində, bir gözəllik kimi görünməliydi. Sadəcə, məsələ budur ki, Şərqin, mən deyərdim, Orta Doğunun və Şərqin əsas sahibi olan, hətta bugün Orta Asiya deyirlər ki, o söz yalınışdır, Türkistan adlanmalıdır. Türkistandır, bəli. Türkistanın əsas sahibi olan türklərin tarixinin araşdırılmamasının səbəbi, məhz bu son 300 ildə millətləşmə prosesinin belə deyim ki, məhsulu oldu. Orxon abidələrində həm də türk dilinin bütün incəlikləri təhrifsiz şəkildə əksini tapır. Oğul sözü həm qız, həm oğlan övladına aid edilib. Kişi sözü də ümumiyyətlə insan mənasında işlədilib. Ancaq bizdə sonradan bu sözlərin semantikası daralıb. Həmin sözlər cinsiyyət anlamında fərqləndirilib. 17-ci əsrdən sonra xüsusilə də Avropada başlayan o xüsusi kollejlər yarandı, institutlar yarandı və artıq bir çox mədəniyyətlər öyrənilməyə başlandı. Məsələn, zərtüşlüklə bağlı ən qədim tarix, yazılı tarix 18-ci əsrin əvvəllərinə ya 17-ci əsrin axırlərinə gedir çatır. Və təsəvvürün ki, hətta Dədə Qorqudun üzə çıxması, ondan sonra bütün mənbələrin, mən deyədim, aşkar olunması. Hətta bilirsiniz, Nəsiminin kəşfinin özü də elə, Ulu Öndərin xidməti idi. Ondan qabaq da heç, belə deyim ki, Nəsimin o qədər tanımırdılar və s. Yəni, bütün bu hadisələr son 200-250-li məhsuludur. Türk xalqlarının qədim mədəniyyətini, tarixini və dilini əks etdirən mühüm yazılı mənbələrindən biri Orxon Yenisey abidələridir. 1721-ci ildə Güney Sibirdə Yenisey çayının sahillərində yerləşən Abakan bölgəsində iki Avropalı gəzib dolaşırdı. Onları bu yerin təbiəti, yerli xalqların dili, adət-ənənəsi maraqlandırırdı. Onlardan biri Alman alimi Daniel Messerschmidt, digəri isə İsveçli Johann von Strahlenberg idi. Bir gün bir yerli kəndli onların yanına gəlib, qəribə daş yazısı və heykəllərdən danışır. Hər ikisi bu yerə gəlib əski yazıları görür və beləcə türkcə yazılmış qədim daş yazılar, qiymətli mənbə aşkar olunur. Orxon Yenisey abidələri qədim türk dövlətlərinin siyasi, sosial və mədəni həyatı haqqında olduqca dəyərli məlumatlar verir. Bu abidələrin içində ən tanınmışları Birgə Xaqan və Kültigin yazılarıdır.
Birgə Xaqan 683-734-cü illərdə hökmranlıq etmiş və Göytürk dövlətinin inkişafında əhəmiyyətli rol oynamış bir hökmdardır. Onun dövründə Türk dövləti siyasi birlik və mədəni inkişaf sahəsində irəliləyişlər əldə etdi. Birgə Xaqanın yazıları onun dövründəki hadisələri, düşmənlərlə mübarizəni, dövlətin inkişafını və Türk xalqının dəyərlərini əks etdirir. Bu yazılarda xalqın mübarizəsi, döyüşlərin əhəmiyyəti və dövlətin qorunması kimi məsələlərə də yer verilir. Ey Türk milləti, titrə və özünə dön. Sən özünə dönəndə böyük olursan. Birgə Xaqanın bu fikirləri Türk dünyasının dəyərlərini və ənənələrini yaşatmaq üçün önəmli bir rol oynamışdır. Orxon Yenisey abidələri Türk dilinin və mədəniyyətinin qədim dövrlərdəki inkişafını da əks etdirir. Bu yazılar Türkcənin yazılı tarixinin başlanğıcını qoymuş və Türk ədəbiyyatının, dilinin tədqiqi üçün əvəzsiz bir qaynaq olmuşdur. Orxon Yenisey abidələri və Birgə Xaqan Türk tarixinin və mədəniyyətinin tərkib hissəsi olan bu abidələr qədim Türk dövlətinin gücünü, zənginliyini və milli kimliyini göstərən ən qiymətli nümunələrdəndir. Orxon Yenisey əlifbaları bir-birinə çox yaxındılar. Bu mətnlərdə 38 damğa, yəni 38 hərf qeydə alınıb. Orxon Yenisey abidələrinə əsasən Türk inancında çox tanrılıq sistemi olmayıb. Göytürklərin təsəvvürlərində bəzi yardımçı qüvvələr olsa da, həmin qüvvələr ilahiləşdirilmirdi. Yəni, həmin qüvvələr sadəcə xoş niyyətli qüvvə kimi görünürdü. Məsələn, Umay Xatun adlı ilahə xəstə uşaqların himayəçisi kimi təqdim olunur. Sayman bəy, mən istəyərdim Orxon Yenisey daş kitabələrinin bizim əlifba ilə bağlılıq məsələsinə toxunum. Bildiyimiz kimi orada 38 hərf öz əksini tapıb, runik əlifbadır. Və belə bir fikir irəli sürünür ki, hətta bizim müasir dildə latın əlifbası dediyimiz o əlifba da elə runik əlifba, yəni o cümlədən də bizim Orxon Yenisey abidələrinin üzərində əks olunmuş əlifbadan öz əsasını götürüb. Buna da istəyərdim öz fikrinizi bildirəsiniz. Valla, mən inanıram buna. Çünki elə qərb nəyi var şərqdən aparıb həmişə. Yəni, hətta bugün öz dəyərlərinin də kökündə, hətta dövlətçiliyinin kökündə də araşdırsaq görərsiniz ki, şərq ənənəsi mövcuddur. O cümlədən əlifbada da elədir. Düzdür. Bugün istifadə elədiyimiz əlifba sayı 38 deyil. Amma məsələ burasındadır ki, o 38 əlifbadakı orada var, ümum türk xalqlarının əlifbasıydı. Hələ o dönəmdə xalqlar bu cür özbəkə, azərbaycanlıya, qırğıza falan ayrılmamışdılar. Ümumi bir türk dili var idi və o türk xalqları da ondan istifadə edirdilər.
Bu əlifbanın yayılmasında təbii ki, türklərin qurduğu imperiyaların çox vacib rolu olubdur. Bizim dünyaya yayılmağımız, bilirsiniz, Avropadan, hətta mərkəzi Avropaya qədər biz gedib çatmışıq, yayılmışıq. Uzaq şərqə qədər Çinin, bilirsiniz, uzun müddət yeganə millət ki, belə deyim ki, fəth eləyə bilib ərazini türklər olublar, bugün də oradadılar. Və Avropada Macaristan başda olmaqla, hətta bəzi araşdırmalarda mən Finlandiyanın, Fin xalqının da kökündə... Çünki bir... runik əlifba əsasında onlar da yazılır. Yəni, onların da kökündə bir türk mədəniyyətinin var olmasına işarələr var. O da o bizim oralara gedib çatmağımız və o xalqlar bizim təsir altımıza düşübdü vaxtıyla. Təbii ki, mədəniyyətimizlə bərabər, dilimizlə bərabər əlifbamız da onlara pay aparmışam. Mən deyə bilmərəm və iddia eləyə bilmərəm, çünki bu barədə araşdırmamışam ki, onların bütün istifadələdiyi əlifbalar bizimdir. Amma belə hesab edirəm ki, onlarda əlifbaların formalaşmasında, bugünkü latin əlifbasının formalaşmasında təbii ki, Orxon Yenisey əlifbası və türkün böyük rolu olmuşdur. Ölkəmizdə Orxon abidələrinə maraq daha böyükdür. Orxon mətnlərinin Oğuzca olması və daha geniş bilgiləri ehtiva etməsi bu məsələdə əsas rol oynayıb. Yenisey abidələrindəki mətnlərin ən böyüyünün 20 sətirdən ibarət olması onun tədqiqatlardan bir qədər kənarda qalması faktoru ilə izah edilə bilər. Baxın, təkcə Orxon Yenisey əlifbası deyil də. Yəni, biz Türkistan nəzərə aldığımız ərazidə tapılan, belə deyim ki, daş yazılarıdır, bizim abidələrimizdir. Amma Cənubi Azərbaycan araşdırmalarını mən xatırladım. Orada Şumer mədəniyyəti ilə bağlı ciddi araşdırmalar gedibdir. Bilirsiniz, Şumerlər də türk olublar. Və iltisaqı dil olduğuna görə dilləri də, bizim türk dildə iltisaqı dil olduğuna görə, eyni zamanda sayları 1, 2, 3, ya əsas kök sözləri ki var, atadır, anadır, babadır, dədədir. Bunlar bizlə bir olduğuna görə də araşdırmaçılar onların da türk olduğuna dair fikirləri var və Nikita Haydn də bunu, almanlı filosof, açıq-aşkar yazıbdır, sübut eləyibdir. Məsələ burasındadır ki, onların da yazı tərzləri və əlifbaları var. Bəli. İndi ona görə də biz daha çox araşdırmalıyıq və onların dediyinə görə Şumerlərin də dilləri və əlifbaları bugünkü ibritlərə, yəni Yahudi xalqına və ərəblərə ciddi təsirlər bıraxıb. Sözüm odur ki, siz bayaq söylədiniz, ərazimiz çox geniş olub, çox böyük olub, doğrudan da bugün də türk xalqlarının yaşadığı coğrafiya olduqca genişdir. Və bu geniş coğrafiyanın yaratdığı əlvanlıq var, rəngarənglik var. Və o rəngarəngliyin içində də təbii ki, əlifbamız, dilimiz, kültürümüz, mədəniyyətimiz. Mənə elə gəlir ki, bunların hamısını bir yerdə araşdırmaq lazımdır. Tamamən haqlısınız. Birini kənara qoyanda, İlqar müəllim, gəlin razılaşaq ki, tariximizin bir parçasını unutmuş kimi hesab eləmək olur onda. Çünki Şəddül Ərəb deyilən bir ərazi var da, Diclə və Fıratın ortasında olan mədəniyyətdən söhbət gedir ki, bugün də həmin ərazidə türkmənlər və türklər azərbaycanlılar yaşayırlar. Eyni zamanda Şumer mədəniyyəti də orada yerləşirdi. Və onun da tarixi, siz bilin, məndən yaxşı bilərsiniz ki, ehramlar Misir mədəniyyətindən də qədim bir mədəniyyətdir. Ona görə də mən elə gəlir ki, biz bunların hamısını, baxın, Azərbaycan tarixini istəyiriksə, türk tarixini istəyiriksə araşdırmaq, hamısını bir yerdə araşdırmalıyıq. Tamamilə haqlısınız. Vahid bir tarix ətrafında. Mən sizlə bir mənalı şəkildə razıyam. Əslində biz Şumer mədəniyyətində ayrıca bir mövzu olaraq araşdırmaq məqsədimiz var. Qarşımıza elə bir məqsəd qoymuşuq. Çünki həm Şumer dili ilə Orxon Yenisey dilinin əlifbasının arasında olan müəyyən oxşarıqlar da var, fərqlilər də var, misal üçün konkret olaraq şəkilçilərin formalaşmasında fərqlilər var. Amma Şumer mədəniyyətinin, türk mədəniyyətinə yaxınlığı təbii ki, bizi cəlb eləyir və istəyərdik o mövzunu da ayrıca bir mövzu olaraq araşdıraq öz verilişlərimizdə. Çox sağ olun Sayman bəy, vaxt ayırdığınıza görə sizə minnətdarım bildirirəm. Çox sağ olun dəvətinizə görə, həm də bu möhtəşəm yurdu yenidən, belə deyim ki, açıb cəmiyyətə sunduğunuza görə. Sağ ol. Orxon Yenisey abidələri ümumtürk abidəsidir. Azərbaycanda Orxon Yenisey abidələrinin izlərinə Tovuzda, Cəllabadda və Cənub bölgəsində rast gəlinib. Ancaq bu kitabələr oxunmur, sadəcə işarələrlə təsbit edilib. Sevindirici haldır ki, türkoloq Firudin Cəlilovun kitabı, Professor Yadigar Əliyevin araşdırmaları Orxon Yenisey mətnlərinə böyük töhfələrdə bulundu. Abidə təkcə daşdan,
tuncdan qoyulmur ki, abidə sözdən, dildən, yazdan da olur. Özü də bu abidələrin məskanı çöllər yox, könüllər olur. Necə ki, Orxon Yenisey abidələri kimi.